Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın rəhbərliyi ilə bir neçə diplomatın Tavuş rayonunun Kirans kəndinə səfəri gərgin şəraitdə keçib. Bu barədə erməni mediası xəbər yayıb. Qeyd olunub ki, baş diplomat yerli sakinlərə Azərbaycanla yeni sərhədin necə olduğunu göstərib və bu, bəzi kənd sakinlərinin narazılığı və etirazı ilə qarşılanıb. Mənbə həmçinin əlavə edib ki, Ermənistan Xarici İşlər Nazirliyi xoşa gəlməz hadisələrin baş verməməsi üçün Kirans icmasının rəhbərinə qarşıdakı səfərlə bağlı əvvəlcədən xəbərdarlıq etməyib. Qeyd olunub ki, Ermənistan Xarici İşlər Nazirliyinin əməkdaşları kəndə çoxlu sayda hüquq mühafizə orqanlarının müşayiəti ilə gəliblər. Buna rəğmən yerli sakinlərdən bəziləri onların əleyhinə alçaldıcı ifadələr işlədiblər.